Kanalım izləyicisi Allahın salamı olsun. Bugün mən sizə paltar yuyan maşını necə təmizləmək lazımdır onu göstərəcəm. Paltar yuyan maşını hər zaman qapağını açarkən onun üst hissəsində belə ağ hissəciklər görəcəksiniz. Hər hansı ki F formasında belə bağlanmış olur. Onu mütləq təmizləmək lazımdır. Bu etdiyim bütün prosesləri siz ən azı ayda bir dəfə etməlisiniz ki, maşınızın içi təmiz olsun. Sonra burada baxın, zetqanın içərisində görürsünüz, ağ-ağ hissəciklər var və yuxarı hissələri də təmizləmək lazımdır. Bir də barabanın içərisində. Onları təmizləmədikdə, paltar atdıqda maşına görəcəksiniz ki, paltarınızda yaxşı iyi gəlmir, pis qoxu verir. Çünki baraban hissə ilə o iç hissə təmiz olmalıdır. Bunun üçün biz evdə olan ərzaqlardan istifadə etdik. Üzüm sirkəsidir, sodadır, çayın soda, diş pastasıdır və bir də limondur. Mən yarım dənə limondan istifadə etdim. Bu arada diş pastasını da Araz marketdən endimdə olanda almışdım. Və belə bu şəkildə diş pastasını limonun üzərinə sürdük və maşının iç hissəsinə atırıq ki, o yuyulduqca bütün qoxunu hamısını içərisində təmizləyəcəkdir. Daha sonra isə çayın sodadan istifadə edirik. Çayın sodadan zövqə görə istifadə edə bilərsiniz. Mən burada demirəm, məsəl üçün, bir qaşıq, iki qaşıq. Yəni, baxın da, maşının böyüklüyü ilə balacalığından asılıdır. O şəkildə istifadə edə bilərsiniz. Çayın sodanı bu qırıq hissələrinə tökürəm. Və daha sonra isə üzərinə, içərisində də biraz əlavə etdim. Daha sonra isə çayın soda üzərinə sirkə, üzüm sirkəsi əlavə edəcəm. Çünki çayın soda ilə üzüm sirkəsi hissələrdən bir yerə əlavə etdikdə hər bir şey tərtəmiz edir. Və diş pastasını da qapaq hissəyə sürtürəm. Bu şəkildə diş pastasını mən əlimlə sürtdüm, amma siz əlinizlə yox, hər hansı bir nə iləsə sürtsəniz daha yaxşı olar. Bir də əgər evdə biraz yəni istifadə etmədiyiniz diş pastası varsa, bu bizim istifadə etdiyimiz diş pastası idi deyə mən kənarda qaba töküb sonra əlimə sürtdüm. Ancaq sizdə qutağına yaxın biraz dibində qalan elə diş pastası varsa, birbaşa direkt olaraq maşının qapağını belə adi belə zolaq şəklində çəkə bilərsiniz. Və beləliklə, mən indi sizə göstərəcəm bunu necə edirik. Qapağını bağladıqdan sonra maşından maşına fərq var. Siz qaynama dərəcəsində hansını qoyursunuzsa, o dərəcəyə qoyun. Mən ən çox xlopoksiyə qoyuram ki, qaynadanda paltaraq təmiz olsun deyə. Məsəl üçün, hansı bir ağ maykan ağardırsınızsa, qaynadırsınızsa, mən o siyə qoyun 95 dərəcəyə və 1000 sıxılma dərəcəsinə. Sizdə də ən yüksək hansıdırsa, yəni o şəkildə ondan istifadə edərək maşınınızı təmiz saxlaya bilərsiniz. Və indi baxın görün, burada necə diş pastası ilə soda hamısı bir-birinə qarışacaq və o da sanki maşını özünüz yuyulmuş kimi şampun yanacaqdır və adını isə özünüz izlədikdən sonra görəcəksiniz. Thank you.
Artıq sonuna qədər izləyənlər görəcəklər ki, end sözü yazılıb və sonuncudur. Və maşını bu şəkildə açıq, görsünüz üstündə yuyulub, ancaq əskiyinə silmək lazımdır və ikisələrində mütləq yuyulub qutardıqdan sonra bir əskiyi götürüb, bu əskiyilə silin ki, daha sonra isə limon içərisində götürüb, zibil qabına atın ki, yəni tərtəmiz olsun maşınınız. Qapaq hissəni sildikdən sonra yenidən qapağa baxsanız görərsiniz ki, əvvəlki qalan ətlərin heç birisində əsər əlaməti yoxdur və bu şəkildə maşınınızı ayda bir dəfə mütləq təmizləsəniz görərsiniz ki, həqiqətən də maşınızdan iyi qoxu, heç bir şey gəlmir və paltarlarınızı yuyulduqdan sonra baxmayaq ki, içərisində paraşok atırsınız. Ancaq maşını təmizləməsəniz, paltarlarınızda iyi gələcəkdir və bu şəkildə olanda isə paltarlarınızda tərtəmiz, gözəl bir qoxu verəcəkdir. Və əminəm ki, bu da digər videolarım kimi sizlər üçün faydalı olmuşdur. Hələlik!